Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Türkiye'de özel təhsil müəssisələrinin birində iqtisadiyyat üzrə dərs deyən Fidan Atalay geyimi ilə müzakirələrə səbəb olub. Biqaz Türk mətbuatına istinadən xəbər verir ki, onun qısa ətəkdə tələbələr qarşısına çıxması qınağa səbəb olub. Bu tərzdə dərs deməyin doğru olmadığını yazanlarla yanaşı qadının tərəfini saxlayanlar da olub. Fidan Hoca kimi tanınan müəllimin sosial media fenomeni olduğu bildirilib. İddia görə o izleyici sayını artırmaq üçün qəsdən belə bir addım atıb.